Salam əziz dördüncülər, hörmətli valideynlər. 4-cü sinif izən əşyaları riyazət kitabından izahlarımıza davam edirik. Mövzumuz fəza fiqurlarının açılışı, fiqurların müxtəlif tərəflərdən görünüşüdür. Bundan öncə fəza fiqurları haqqında 3-cü sinifdə və daha öncəki siniflərdə də məlumatınız var. Kub haqqında məlumat almışdıq. Bir yerdik ki, kub fəza fiqurudur, kuboid fəza fiqurudur və düzbucaqlı prizmalar və müxtəlif çoxbucaqlı prizmalar haqqında danışmışdıq. E, Piramidalar haqqında danışmışdıq, silindr və kürə, konus. Bunlar hər biri fəza fiqurlarıdır. Yəni e, sizin kitabınızda da kub haqqında, yəni onun təpəsi, e, tili və üzlərinin sayı haqqında məlumat verilib. Düzbucaqlı prizma haqqında da məlumat verilib. Ki bildirim ki, düzbucaqlı prizma və kub e, prizma ailəsinə aiddir və e, hər biri, yəni Hər birinin 8 təpəsi, 12 tili, 6 üzü var. Kubun düzbucaqlı prizmadan fərqi odur ki, kubun bütün üzləri kvadratdır. Bilirsiniz ki, düz fəza fiqurlarının üzləri müstəvil fiqurlardır. Ona görə də, yəni biz bu müstəvil fiqurları birləşdirərək nə almış oluruq? Fəza fiqurları almış oluruq kitabınızda bu haqda yetərincə məlumatlar verilib. Bu məlumatları da əldə etdikdən sonra lazım olan tapşırıqları siz yerinə yetirə bilərsiz. Məndə sizə, yəni bu tapşırıqların yerinə yetirilməsində kömək göstərmiş olacam. Çalışma birdən başlayardıq. Sizdən bir istəyim var. Videolarımı bəyənin, kanala abunə olun və ətrafınızdakılarla paylaşın. Bir də məlumatı nəzərinizə çatdırım ki, 4-cü siniflər üçün onlayn hazır qruplarımız var. Bu qruplara qoşulmaq istəsəniz, aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Çalışma nömrə 1-də yazır ki, aşağıdakı ifadələrdən düzgün olanına, yəni düzgün yəni işarəsini qoyursuz, yanlış olanı isə yanlışdır işarəsini qoymuş olarız. Birincisində yazır ki, kubun 6 üzü var. Kubun əlbəttə ki 6 üzü var buna doğru işarəsi qoymuş olur. Kubun bütün üzləri üçbucaqdır. Xeyr, kubun bütün üzləri kvadratdır. Düzbucaqlı piramidanın 5 təpəsi, 8 tili, 5 üzü var. Düzbucaqlı piramidanın, piramidanın ümumiyyətlə piramidaların təpəsini, tilini, üzünü hesablamaq üçün nə edirik? Əgər Düzbucaqlıdsa biz bilirik ki bu dördbucaqlı olması lazımdır çünki düzbucaqlı ödə dördbucaqlı ailəsinə aiddir. Və əgər ə, hər hansı n n bucaqlı piramidadan danışırıqsa onun n üstəgəl 1 təpəsi, yəni ki 4 üstəgəl 1 beş təpəsi var. Tillərinin sayına gələndə 8-i yazıb burda biz də bilirik ki Bunun üçün n bucaqlıdsa n volsun 2 tili olmuş ozaq. Yəni 4 e, 4 bucaqlı olduğuna görə 4-ü vurmuş olarıq 2-yə 8 tili var. Üzlərinin sayı da n+1-dir və burada verilən məlumatlar tam doğru olduğuna görə doğru işarəsini qoymuş oluruq. Silindrin bir üzü düz bucaqlı, iki üzü kvadratdır. 2 e, üzü kvadrat deyil, dairədir 2 üzü. Ona görə də e, yanlışlıq burada var. Düz bucaqlı piramidanın bütün üzləri düz bucaqlıdır. Bəli, e, düzbucaqlı piramidanın pra, e, bütün üzləri düzbucaqlı deyil, oturacağı düzbucaqlı. Piramidanın bütün piramidaların yan üzləri üçbucaq olmuş olur ki, bunu yaddan çıxartmaq lazım deyil. Sadəcə oturacağına görə piramidalarda, prizmalarda e, adlandırıldığına görə düzbucaqlı piramidanın oturacağı düzbucaqlıdır. Yan üzləri, yəni digər üzləri isə üçbucaq olmuş olacaq. Ona görə də bu da yanlışdır. Silindrin iki müstəvi e, üzü var. E, üzləri dairədir. E, üzləri dairədir deyəndə e, silindrin iki müstəvi üzü yoxdur. Müstəvi 3, daha doğrusu iki müstəvi üz, 2 dənə müstəvidən istifadə etmiş oluruq. Amma üzlərindən biri düzbucaqlıdır. Yəni düzbucaqlını bu çevrə, yəni dairə ətrafında fırlatdıqda, yəni döndərdikdə silindr alınmış olur ki, yüzlərindən ikisi dairə, biri isə düzbucaqlıdır. Buna görə də bu da yanlış olmuş oldu. Çalışma üçün yazıçı açılış açılışı verilmiş kubların Qapa, qapanclıqda qarşı-qarşıya qarşı düşən üzlərini yazın. Yəni bu kubun açılışıdır. Kubu qatlasaq, kub şəklində almış olsaq, bildirim ki, qonşular heç bir zaman üz üzə durmur. Həmişə ə, qonşu ilə digəri arasında ə, daha bir üz olmuş olur. Burada da 6 ilə 6 ilə 5 olmuş olacaq, 1 ilə 3 olmuş olacaq və 2 ilə də 4 olmuş olacaq. İkincisində Yenə e, baxırıq ki, 6 əslində e, bura gəlib çıxmalıdır. Bu şəkildə olacaq. Yəni sol tərəfə hərəkət et etmiş olacaq. Burda da e, 6 ilə 3 1 ilə 5 e, 2 ilə də 4 e, qarşı-qarşıya qalmış olacaq. Digərində də e, baxırıq ki, 1 ilə 4 2 ilə 5 və 3 ilə 6. Hara qoymaq heç qoyur. Yenidən bax bu 5 e, sol tərəfə gəlmiş olacaq. 5 ilə 2, 1 ilə 3 bir də yazaq burada 1 ilə 3. Daha sonra 2 ilə 5 və 4 ilə də 6-dır. Çəslik test 24-də. 24 test e, test 24-də yazılıb ki, birinci tapşırıqda verilmiş şəkillərdən hansı dördbucaqlı piramidanın açılışıdır? Piramidanın ə, 4 bucaqlı piramida dursa, deməli oturacağı 4 bucaqlı olacaq. Yan üzləri isə üçbucaq olmuş olacaq və ümumi şdə 5 üzü var. Birincisinə baxırıq ki, yan üzlər düzbucaqlıdır, oturacaqlar üçbucaqlı. Bu üçbucaqlı prizmadır. Bu deyil. B-yə də baxırıq ki, bütün üzlər üçbucaqdır, çünki 4 bucaqlı olması lazım. Bu da deyil. C-yə baxırıq ki, C əlbəttə doğrudur. Bir üzü dördbucaqlıdır, yəni istəyir bu kvadrat şəkildə olsun, istəyirsə düzbucaqlı şəkildə olsun, fərq etməz. Yəni doğru cavab C variantıdır. D-nin bütün üzləri D-nin bütün üzləri düzbucaqlıdır. Ümumiyyətlə bu düzbucaqlı belə deyək də heç fəza fiquru deyil, çünki fəza fiquru olması üçün yəni burdan bu şəkildə olması lazım idi ki, o zaman düzgün olmuş olardı. İkiciyə baxırıq. Yazılı ki, aşağıdakı şəkillərdən görünməyən kubların sayı hansı bənddə doğru doğrudur? Görünməyən kubları hansılar ki görünmür, onu bizdən istəyir. Birincisində görünməyən üzlərinin sayı, deməli, birincisində 1 bir dənəsini görmürük. Qalanların görürük. Bu da bu ikisinin arasında qalmışdır. Bir dənə birincisində də, bir dənə ikincisində və 1 1-də, 1-də, 2-də olan A variantı da zətn doğru cavabdır. A variantı olmuş olacaq. Hüca baxırıq, yandan açılış ş verilən kub aşağıdakılardan hansıdır? Y yandan ə, açılışı verilmişdir və ə, biz baxırıq ki, yuxarıda da qeyd etmiş olduq. Ə, heç bir zaman bu pasta inam, bu pasta yan-yana qala bilməz. Yəni bunu bilməyimiz lazımdır. Ona görə də A variantı Ə, aradan çıxdı. B variantı da aradan çıxmış oldu. E, heç bir zaman ə, bu ikisi də yan-yana qala bilməz. Burada da C variantında yan-yana görüş, bu da aradan çıxdı. Doğru cavab zaten D variantı olmuş oldu. Keçiriş növbəti tapşırığa, növbəti 4-ə baxırıq. 4-də yəni verilmiş şəkildə rənglənmiş hissənin simmetrik hissəsi rənglənərsə, rənglənməmiş hissə necə olar? Bunu rəngləmiş olsaq, bu şəkildə olmuş olacaq ki, o zaman e, deməli e, bu şəkil harda alınırsa, yəni hansı variantda varsa, doğru cavabdır odur. Doğru cavab C variantında görmüş oluruq. Peşə baxırıq aşağıdakı açılışlardan hansı kubun açılışı deyil. Kubun açılışı olması üçün, yəni ikisi e, belə dəkdə sağ, solda, dördü ortada və ya hoxda bir qədər fərqli də ola bilər, amma B variantında görürük ki, sanki e, ikisi Yəni belə deyək, 4-ü yan-yanadır, 3-ü də yan-yanadır. Ümumiyyətlə 700-ü yoxdur, 600-ü var. Burda isə 700 göstərildiyinə görə də deməli üzərindən keç keçmiş olur. Hansı deyil, doğru cavab da elə deyil. Bizə B variantı lazımdır. 6-ya baxırıq. Yanda planı planı verilmiş fiqur aşağıdakılardan hansıdır bizdən? Bunu istəyir. 1 dənə burada var, 3 dənə burada var, 2 dənə burada, 1 dənə də burada olmuş olur ki, Hansıdır bu? Əlbəttə ki C variantı olur. Burda, yəni belə deyək də, de, tam küncdə 3 dənə olmalıdı üst üstə. Görürük ki 3 dənə burada var, 1 dənə də burada var. Bu 1, bu 3, bu 2, bu da 1 olduğu doğru cavab C variantında verilmişdir. 7-yə baxmış oluruq. 7 yazı verilən ifadələrdən neçəsi doğrudur? Kubun bütün üzləri kvadratlı düzdür. 1 dənə, eee to alın üstəcəy yazırıq. Düzbucaqlı piramidanın 5 üzü var. Bəli, düzbucaqlı piramidanın 5 üzü var. Bu da doğrudur. Silindrin 6 üzü var. Xeyr, bu yanlışdır. Düzbucaqlı prizmanın bütün üzləri düzbucaqlıdır. Düzbucaqlı prizmanın bütün üzləri düzbucaqlıdır. Bu da doğrudur və B variantı 3 dənə doğru cavab var. 8-ə <laughs> baxırıq. Qutunun yuxarıdan, öndən və ə, və yandan olan görünüşləri, qarşılar qaşılaşdırsaq hansı doğru olar? Deməli, ə, qutunun yuxarıdan, öndən, yəni baxır ki, yuxarıdan hansı da A-dır, yuxarı. Bunu birləşdirmiş olduq. Daha sonra öndən baxmış olsaq, bu ön olmuş olacaq. Bir qədər düz şeşəş. C də yandandır və bu doğru variant hansında var? D variantında var. Yəni bizim çəkdiyimiz şəkil D variantında görünür. 9-a baxırıq. Yazılıb ki, yandan kubun açılışı hansıdır? Y yandan kubun ə, açılışı, yəni ə, biz bu kubu açırıqsa, bir ortada qalmış, ə, daha doğrusu 3 ortada qalmış olacaq. Ə, bir ə, digər tərəfində olur. Burada ə, baxırıq ki, yandan yox yandaki kubun izah edirəm baxıram ki bir qədər fikrə getdim. Hə, yəni bir bilirsiniz ki 1-lə yanaşı ola bilməz. Çünki bura 1dirsə digər tərəfi 1 olmuş olar, 2dirsə aşağı tərəfi 2 olar, üst digər tərəfi 3 olacaq. Doğru cavaba baxsaq görürük ki 3 üç üçün yanında ola bilməz. 1 bir, birinin yanında ola bilməz, 2 iki də 2-nin yanında ola bilməz. Baxırsınız ki, burada 2 iki, 2-nin yanında, 3 üç, 3-ün yanında, 2 iki, 2-nin yanında, 3 üç, 3-ün yanında. Yəni bunlar hətta 1 də burada 1-in yanında, çünki birləşdirsək elə olmuş olur. Amma digər tərəfə baxırsınız ki, A variantına baxırsınız ki, əgər biz bunu qatlamış olsaq, 2 2-nə 3 üç, 3-nə qarşı-qarşı, 1 də 1-lə qarşı-qarşı qalar, doğurca A variantı oldu. Davam edirik. 10-cu tapşırıq yazıçı şagidlər sinif otağındakı lövhənin ölçülərini 50 dəfə kiçiltmək kiçiltmələ çəkdilər. Lövhənin real ölçüləri nə qədərdir? 4 sm və bu da yəqin ki 9 sm-dir, yoxsa 3 sm, cm, 3 sm-dir, hə. Çünki qısadır bura. 3 sm-dir. 50 dəfə kiçildiribsələr isə 4-ü vurmuş olsaq 50-yə bərabərdir 200 santimetr etmiş olacaq. E, digər tərəfdən də 3-ü e, vurublar, 3 e, üç santimetrdir. 3-ü də vurmuş olsaq 50, bu da bərabərdir 150 santimetr etmiş olacaq. Yəni belə çıxır ki, eni 1 metr 50 santimetr, uzunluğu da 2 metr olmuş olacaq. E, eni 1 metr 50 santimetr, uzunluğu 2 metr olan C variantında verilmişdir. <coughs> Bir 11-ə baxırıq. Verilmiş şəklin üstdən görüntüsü və bərabər kubların sayı hansı bənddə düzgün göstərilib? Üstdən görüntüsü göstərilməlidir. Burada neçədə nədir? 3 dənə var. Burada 1 dənədir. 1 1 1. Burada da 2 olmuş olmalıdır. Görək bu hansı variantda var? Baxırıq ki, 3 1 1 1 2. Doğru cavab B variantı oldu. Və 12-ci tapşırığa baxırıq. Yazıçı verilənlərə əsasən doğru olanları və yanlış olanları işarələrin qeyri qayaraq doğru bəndi seçin. Açılışı fiqurun açılışı deyir ki, bu doğrudurmu? Xeyr, doğru deyil. Bu kubun açılışı deyil. Daha sonra bu düzbucaqlı piramidanın açılışıdır. Bu doğrudur. Silindrin açılışıdır. Doğrudur və düzbucaqlı bu prizma olduğu. Yəni bəcədə biraz düz çəkməyiblər, ancaq yəqin ki, bu prizma olmuş olacaq, bu da doğrudur. Və doğru cavab hansı ilə üstsə düşmüş olur? A variantı üstsə düşmüş olur. Bunu sadəcə bir qədər baxaq görək başqa variantlar üstə xeyr. Bu çəkiliş biraz yaxşı görünmür məndə. Oğur, amma əgər bu prizma açsa, bu prizmanın açılışıdır. Doğru cavab budur. 12 tapşırıq, yəni bundan sonra ümrləşdirici tapşırıqlar olacaq. Növbəti video izahda. Hələlik sağ olun. İzləməyi və bəyənməyi, paylaşmağı unutmayın. Sağ olun, təşəkkürlər.